münasibətilə saylarında keçirilən tədbirlər məktəblərin əl işləri, rəsm əsərlərindən ibarət sərgidən başlayıb. Balacalar bayram münasibətilə təbrik edən rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov, ölkəmizdə uşaqların hər tərəfli inkişafına hesablanan dövlət siyasəti eləcə də Heydər Əliyev fondunun uşaqlarla bağlı layihələri barədə məlumat verib. Qeyd edib ki, fondun dəstəyi ilə rayondakı uşaq bağçaları əsaslı təmir edilib, uşaq yaradıcılıq mərkəzi tikilib, sonra balacalara rayon icra hakimiyyətinin hədiyyələri təqdim olunub. Uşaqlar isə rəngarəng konsert proqramı ilə çıxış ediblər. Cəlilabadda uşaqların beynəlxalq müdafiə